Salam, salam. Hər vaxtınız xeyir. Buyurun. Salam. Bəli. Burada xanım, yəni qısa həll yolu burada icra orqanına və asan xidmətə müraciətdir. Yəni müraciət etdikdə İcra orqanına. Yəni başqa insanların sözünə fikir qulaq asmaq lazım deyil. Bura icra artıq icra həll eləməlidir. Qanunvericilikdən olmalıdır. Yəni bəs əgər arxiv imtina verirsə, onda necə? Yəni məhkəməyə versin də yəqin ki. Yox, arxiv imtina verməyəcək. Arxivdə var. Sadəcə müəyyən bir müddət çəkir. Arxivdə Bakı şəhəri üzrə, bəli. Bəli, bəli. Çünki Bakı şəhəri üzrə istənilən bir sot daxil torpaq belə, istənilən bir torpaq sahəsi təyinatından asılı olmayaraq arxivdə var. Təyinatından asılı olmayaraq. Yəni bax belə ətraflı başqa sualınız varsa Aytən xanım, buyurun. Bəli, təşəkkür. Və bir daha xatırladım ki, bizim Aytən xanım həmçinin də bizim vəkil qonaqlarımız olur studiyamızın həmçinin də. Bax, bəzi elə məsələlər var ki, artıq vəkillərimizə də aid olur. Yəni məhkəməyə müraciət etmək lazım olur və s. Ona görə